gün bir xəsis tacir molladan soruşur. Molla, bu dünyada ən çox kimi sevirsən? Molla deyir, mənim qarnımı doyuranı. Tacir deyir, demək, əgər mən sənin qarnını doyursam, məni hamıdan çox sevərsən, eləmi? Molla deyir, məhəbbət ki var, əgər ilə məgər ilə olmaz. Gərək göz görə, ağız dada, qarın doya, könül sevə.